Salam əziz tələbələrimiz, hər birinizi xoş gördük. Mən Orxan Məmmədov, sizinlə birlikdə bu gün bir sualımıza bir cavab verəcəyik. <laughs> Salam əziz tələbələrimiz, əziz izləyicilərimiz, hər birinizə IT Brains İnformatika test izahlarını xoş gördük. Mən Orxan Məmmədovla yenə İnformatikadan bu gün qızıl qaydalarla tanış olacağıq. Vaxt itirmədən keçirik suallarımıza. Deməli, ilk öncə birinci suala baxaq. Yazılıb ki, lokal kompüter şəbəkəsinə kompüterlər kabelə nə vasitəsilə birləşdirilir? Bizim deməli kompüterlərimiz şəbəkədə olan qurğulara e, nə vasitəsilə birləşir? Kabel. Ancaq kompüterin daxilində hər hansı bir qurğu olmalıdır ki, həmin o qurğu kompüter ana kartı ilə o kabeli bir-birindən birləşdirsin. Yəni kompüterlə kabel arasında əlaqə yaransın. Həmin ə, ə, əlaqə nəyin vasitəsilə yaradılır? İnterfeys plitası, yəni şəbəkə adapteri vasitəsilə. Aydındımı? Çünki şəbəkə adapteri kompüterin daxilində olur və kompüterlə ə, LAN kabel arasına əlaqə yaradır. Keçirik ikinci suala. Deməli, və ə, ikinci sualda yazılıb ki, saniyədə 28800 bit sürətlə məlumatı ötürən modem Mətnin 2 səhifəsini, 1 səhifəsini 3600 bayt olmaqla hansı müddətə ötürə bilər? Aha, indi baxıram ki, burada mənim mətnim var, 2 səhifədən ibarətdir, düzdürmü? Mətnində bir səhifəsində 3600 baytına var, 3600 bayt informasiya var. Deməli, mən tapmalıyam ki, 1 səhifədə 3600 baytdsa, bəs bizim 2 səhifədə nə qədər informasiya olacaq, düzdürmü? Yazsam ki, Bir səhifədə istifadəçi qurmağa ehtiyac yoxdur. Zaten 1 səhifə 3600 ısə 2 nömrəcə 3600-ə eləyəcək nə qədər? 7200 bayt. Deməli tapacam ki, 2 səhifədə nə qədər informasiya var? 7200 bayt informasiya var. Tapdım ki, 2 səhifə ilə sənədimdə 7200 bayt informasiya var. Yaxşı, indi məndə modemə ötürmə sürəti nə qədər? Saniyədə 28800 bit. Am mənim səhifəmdə nə qədər informasiya var? 7200 bayt. Deməli ya bitə bayta çevirəcəm, ya e, baytı bitə çevirəcəm. Mən baytı bitə çevirsəm 8-ə vurmalıyam 7200. Onda ədəd böyüyür. Onda necə bitdən bayta keçərəm ki, 28800 8-ə bölüb ədədin balçalaşsın. Yazıram 28800 bölünsün 8. 28800-ü e, 8-ə böləndə eləyir 3600. Düzdürmü? Deməli tapdım ki 28800 bit neçə baytdır? 3600 baytdır. Artıq bu mənim işimi rahatlaşdırır və nə edəcəm? Yazsam ki, deməli 1 saniyədə 3600 bayt informasiya ötürə bilmədəm. Bəs 7200 baytlıq informasiyanı neçə saniyəyə eyni yar ötürəcəm? Qutardı getdi, tənasüb qururam. Olur 3600 x b = 7200-ə x = 2. Cavabımız nə olar? 2. Ancaq cavab variantlarına baxıram, 1 saniyə, 3 saniyə, 4 saniyə və burada hər hansı bir e, bunu da yazmışıq. Buna da baxaq, buranı silək. Burada 1 dəqiqə. Baxıram ki, burada hər hansısa, belə deyək, 2 e, saniyə yoxdur cavab. Yəni doğru cavabımız yoxdur. Və hər dən belə suallandı qarşılaşa bilərsiniz siz ta cavabı tapırsınız ki, amma cavabda 2 yoxdur. O zaman nəyə gətirəcək? Təbii ki, E variantını göstərəcək ki, doğru cavab yoxdur. Keçirik indi 28-ci suala. Yazı padiça yerində üzərinə aşağıdakılar yazılmış 4 kağız parçası tapılmışdır və müəyyənləşdirilmişdir ki, onlardan yazılan bir IP man fraqmentləridir. Həmin fraqmentlər ABCD hərfləri ilə işarələnmişdir. IP manı bərpa edin və IP manı göstərən ardıcıllığı müəyyən edin. Ə e, bu tipli suallarda Mən tələbələrim həmişə əsər bilir ki, mənim bir dənə sözüm var ki, çalışın həmişə nöqtəsiz 10-dan başlayın. Fikirləyin, burada burada, burada və burada. Hamsında nöqtə var, düzdürmü? E, Üzür çıxıram, bunda yoxdur. Bu birisində var. Hamsında nöqtə var, amma bir dənə 16-da nöqtə yoxdur. Deməli cavabımız nə ilə başlayacaq? Cavabımız C ilə başlayacaq. Yəni 16 ilə. Və demişəm ki, həmişə Bu tip lim sallardır. Nə edirsiniz? Fikrinizə yayyana qoyursunuz bunları. Biz zaten bilirik. IP adres 4 hissədən ibarət olur. 3 4. Ortasında bir dənə nöqtə olur və bir hissə minimum 0 ola bilər, maksimum 255 ola bilər. Bunu da əzbər bilirik. 4 hissədən ibarət bir rəqəmdir. Ortalarında nöqtələrlə ayrılır və hər hissə 0-dan 255-ə qədər ola bilər. 256 56 olsa səhvdir. Yəni 256-dan böyük olsa səhvdir. Məsəl üçün A-dan sonra B gələ bilməz. Niyə? Çünki yanına qoysaq olur 642. 2 nöqtə arasına 3040 qoyur. Fikir verin, 642. Buna da icazə yoxdur. Deməli harda A-dan sonra B gəlsə Cdiram. Bax, A variantı getdi. Başqa A-dan sonra B var. C variantı getdi. İndi baxıram. E, baxaq, baxaq. A-dan sonra D də ola bilməz. Niyə? Çünki olacaq 648. A-dan sonra D gələ bilməz. Fikirləyin A-dan sonra D gəlib. Demə D variantı da getdi. Qutardı getdi. Cavab qaldı B variantı. C, yəni 16, lap burada yazaq. 16. Sonra gəlir B 2.16 2.16. Sonra gəlir D 8.132. Sonra gəlir A. 0.64. Fikir verin 4 hissə neyə malətdir? 3 də nəqte qoyuldu ortada. Üzr istirəm. Biz burada nəyi bir dəqiqə diqqətlə baxaq. 16 nöqtə, hə, nöqtə mburə qoyacaq. Bax bura, hə. 16.216 nöqtə, nöqtə 8 dəqiqə. İndi e. bunu artıq şü yanına qoyaq. Nəsə burada nəyisə yerin qarışdırdıq. Baxın. Deməli qələmimizi götürək. Birinci gələcək C 16. Sonra gələcək B 2.16. Sonra gələcək D. 8.132, sonra gələcək A. 0.64. Qutardı getdi. 162.168.32.64. Cavab olur B variant. Yəni ən qısa yolunu izah etdim sizə ki, nöqtəsiz olandan başlayırsınız və fikrinizə yəyinə qoyursuz, cavab olur B variantı. 29-cu suala aiddir bu. E, magistratura dövlət qulluqçular artıq Windows 10 imtahanına Hələ Təhsili Naziri Hər, hər hansı bir şey məlumat yaymıb ki, müəllimlə şəqabında şey necə olacaq. İndi ola bilər, onlar da dərs din, amma hələ ki orada Windows 7-dir sinif kitablarında. Windows 7 tədris olunur. Və e, bir məlumat da verim ki, artıq bizim növbəti miq qrupumuza qeydiyyat başlayıb. Yəni e, daha doğrusu artıq bitir. Son yerlər qalıb. Qeydiyyatdan keçə bilərsiz. Qeydiyyatdan keçmək üçün də bu nömriyə yaza bilərsiniz. 050 766 20 00. Bu nömriyə yazıb qeydiyyatdan keçə bilərsiz. Aha. Bizim e, ödənişsiz Telegram qrupumuz var, WhatsApp qrupumuz var. Onların linki aşağıda videonun açıqlama bölməsində olacaq. Windows əməliyyat sistemində qolluğun və ya faylın adına adında istifadəsinə yalnız icazə verilməyən simvollar sırasını seçin. E, məsəl üçün bura baxaq. Üstəgə icazə verilir. A variantı getdi. B variantına baxıram. Bunlara icazə verilmir. Buna da, ulduza da, sual, tırnaq böy iki simvol düz xətt. Cavab olur nə? B variantı. Bunları biz bilirik, 9 qadan olmuş simvoldur. C variantının idarə icazəsi verilir. D variantında üstəgəli icazə verilir. E variantına dolları icazə verilir, at işarəsini icazə verilir. Bu əyri xəttə icazə verilir. Bizdə icazə verilməyən nədir? Bax bunlar qadan olmuş simvollardır. Amma fərqi yoxdur. Stirling 17 olsun, Stirling olsun. Bunların hər ikisi Bu fayl simvolları icazə vermir. Gəlirik 30-cu suala. Şırnaqlı printerlər necə işləyir? E, biz danışmışıq. E, printerlər lazerlə işləyən printerlər e, daha doğrusu zərfsiz işləyən printerlər üç sürdür. Lazerli, termiki və şırnaqlı. Şırnaqlı printerlər necə işləyir? Avomatik mürəkkəb damaları, boyağı kağız üzərinə püskürtmək çap edir. Cavab elə budur. E, şırnaqlı printerlər necə idi? Püskürtmə yolu ilə idi keləmiş ki, printerlərdə qızdırmaq yolu ilə idi. Laserjet printerlərdə tonerdən istifadə olunurdu toz hissəciyi ilə. Cavab olur A variantı. 31-ci suala baxırıq. Bu suala aid e, biz bir dəfə də e, test işləmişdik. Keçən qızıl qaydalar videomuzda yazılıb ki, bu fayl maskasına e, şablon yazılışına istifadə etsək, bağlan qovluqlarda axtarış nəticəsində bu variantlardan hansı olacaq? Bu qadağan olmuş simvollar mövzusuna dadursu ə bölməsinə aiddir. Qatan olmuş simvollar deyir üzr istirəm. Bu axtarış zamanı istifadə olunan şablon simvollar. Ə, əməliyyat simvollarının yazı gəlirsə, küçür simvolumuz vardı. Sual işarəsi və də ulduz. Ulduz istənilənə qədər simvol əvəz edirdi. Sual işarəsi bir simvola vəsaitdir axtarış zamanı. Yəni baxırıq A variantına. Yazıb adı istənilən simvolla başlayan. Sual işarəsi bir simvola vəsait edir, amma istənilən simvol düz deyir. Adında ikinci simvol B olan, düzdür? Dok genişləməsi ilə məsələ bütün fayllar tapılacaq. Fikir verin, 2 dənə sual işarəsi vercini almadı. Amma biz demişdik ki, sual işarəsinin xüsusiyyəti odur ki, mütləq şəkildə sual işarəsi varsa, onun yerinə simvol qoyulmalıdır. A variantı getdi. B variantını yazıb A da sual işarəsi ilə başlayan yanlışdır. Sual işarəsi fayl adına qoymaq olmaz. Bu sadəcə əvəz edir onu axtar zamanı. Adı istənən simvolla başlayan düzdür. Adında ikinci simvol B, 3-cü və 4-cü simvol istənən simvol olan doc genişlənməsə məalic bütün fayllar tapılacaq, doğrudur. Adında ilk simvol istənilən simvol, ikinci simvol b, üçüncü və dördüncü simvol istənilən simvol olan doc genişlənməsinə malik bütün fayllar tapılacaq, cavab olur c variantı. Gəlirik 32-ci suala. 25 kontaktlı birləşdirici paralel portlara hansı qurğu qoşulur? Təbii ki, bu printerdir. LPT portu. Yadda saxlayın, L P T. Bax bu LPT portu 25 kontaktlı birləşdirici portdur, paralel portdur. Yəni qəna paralel portlardan LPT portu və printer və skanerə qoşmaq üçündür. Həmin də məni nəyə qoşmaq üçündür? Skaner. Üzərsiz bilmədik, qələmimiz imkan vermədi. Skaner. Həm printer, həm skanerə LPT portu vasitəsilə qoşa bilərik. Və dərsi sizliyirsinizsə, bu dərslərdən yararlanırsa, bəyənməyi və videonu paylaşmağı unutmayın ki, daha çox insan bu dərslərdən Yaradlansın. 33-cü suala baxırıq. Z = A + B / C² + 1 məsələsinin həll alqoritmini hansı strukturla qurmaq olar? ABC tam ədəddir. Yazıram Z = A ^ B / C² + 1. İndi bizə ABC tam ədəddir. Tam ədədlər hansı ədədlərdir? Mənfi, 0, müsbət ədədlərdir biz c-yə müsbət də versək, mənfi də versək, zaten o kvadratdır deyə hər ikisində 1 bir alınacaq. 1-in dəstinə 1 gələndə zaten yer 2. Biz kəsr olanda nəyədən qorxurduq alqoritmlərdə? Kəsrin məxrəci bircə 0 olmasın. Və biz baxırıq ki, kəsrin məxrəci burada 0 olma şərti halı yoxdur nəyə görə? Çünki mən ə, gəlib burada c-nin yerinə mənfi 1 də versəm, müsbət 1 də versəm, zaten o kvadratdır, onu müsbət eləyir. 1-i nəsin bir gəldir 2. Yəni məxrəc 2 olacaq, heç vaxt 0 olmayacaq. Deməli bu xəttli alqoritmdir. Yox, nə zaman budaqlanı olardı? C-yə -1 verəndə kəsr məxrəci 0 olsa. Məsələn, burada C kvadratı yox. Qassaydı ki, C + 1. O zaman hə, onda olardı. C + 1 yətsaydı, o zaman -1 verərdi. -1 üstə gəl 1 elyərdiz, 0 məxrəci olardı, 0. Onda şərt qoyardıq. Amma şərt qoymursa xəttlidir dəvrdə heç vaxt olmur bu misallarda demişik. 34-cü sual. İnformatik sözü 64 simvol əlifbada kodlaşdırılarsa yaddaşda nə qədər tutar? 64 simvol əlifbada bir simvol yaddaşa tutduğu yeri necə tapırdıq? 64 2^6 idi. Distrumuz da 2^n idi. Demişdik ki, 2^n əlifbadakı simvolların sayını təyin edirdi. n amma burada həmin əlifbadakı bir simvolun yaddaşda tutduğu yer idi. Deməli burada bir simvol yaddaşda neçə bit yer tutur? 6 bit yə tutur. İnformatik sözündə neçə dənə simvol var? 10 dənə simvol var. Dırnaq işarələri əgər burada yazmayıbsa, nəzərə almayacaq. İnformatik 10 simvoldu 10-a vururuq 6-ya, çünki bir simvol 6 bitdir. Elə 60 bit. Cavab olur E variantı. 35-ci sualda Excel proqramında göstərilən dollar B5 ünvanının tipi tipini göstərin. $B nədir? $B nədir burada? Mütləq ünvan. Düzdürmü? B sütunlusa, olacaq sütun mütləqdir. Ancaq sətirin, yəni 5-in qarşısında dollar yoxdur deyə, sətir nisbidir. Bax, bunlara deyilir qarşı rəmalər. Deməli, sütun olur mütləq, sətir olur nisbi. Yenə deyirəm, nəyə görə belədir? Çünki dollar B-nin qabağındadır. 5-in qabanda dollar yoxdur. Yəni sütun mütləqdir, sətir nisbidir. Cavab olur E. 36-cı suala baxırıq. Elektron cədvəldə average C1 2.C3 düsturunun qiyməti 4-ə bərabərdir. Average deməkdir. Ədədlər xanaları toplayıb sayına bölürük. Yəni C1 + C2 + C3 bölürük neçiyə? 3-ə. Deyər bu qiyməti nəyə bərabərdir? 4-ə bərabərdir. Çünki average bunu təyin edir C1-dən C3-ə qədər. O zaman alırıq C1 + C2 + C3 = 12. Yəni çarpaç formada vuranda C1 C2 C3 cəmi edir 12. Deyir average C4 C5 sütunun qiyməti 6-ya -yə bərabərdir. Yəni C4 + C5 / 2 = 6 eləyir. C4 nə C5-in. Burdan C4 + C5-in nə bərabərdir? Yenə yəni, çarpaç formada vururuq, eləyir 12. Deməli C1 C2 C3 elədi 12, C3-dən sonra gəlir, C4-nı C5 ilə də 12. Deyir buradan sam C1 C5 düsturunun qiymətinə çev bərabər olar. Sam nə idi? Cəmi tapırdı. Deyir C1-dən C5-ə qədər ədədlərin cəmini tap. C1, C2, C3-ün cəmi artıq 12-dir. C3-dən sonra gəlir, C4, C5, C5-ə qədər. <coughs> bu da 12-dir. Deməli bu ikisini toplasam mənə ümumi hamısının cəmini verər. Bu deyir 24. 12 + 12 cavab eləyir C variantı. Necə elədik? Burdan cəmi tapdıq elədi 12, daha doğrusu ədəd ortanı. Burdan, yəni belə qoyub hesabladıq elədi 12, çarpaz vurduq. C1-dən C5-ə qədər diləcəydim bunları cəmidirsə eləcəcəm cəmi eləyir 24. Gəlirik 37-ci suala. 37-nin sualı artıq biz ikinci dəfə izah eləyirik. E, bu sual yenə qoyuldu ki, siz tam bunu başa düşəsiniz, çünki bu tipli suallar qəbula düşür. Baxın. Yenə izah edirik bunu. İki elektron cədvəl fraqmenti verilib. Görürük burda. Deyir ikinci cədvəl birinciyindən hansı yazılar sililikdən sonra alınmışdır. Yəni bundan öncəki bir və ya ikinci videoda da bu tipli, yəni bu testin izahı var idi. Deməli yer ki birinci hərfi soyad, ad, atadı i olsun. Yaxşı. İndi burda nə görə i, İ çıxarılıbsa, yəni İ çıxarılıbsa, bəs necə olar gəl bu birinci cədvəldə İ qalıb. Deməli bu deyil. Bir variantına deyir ki, səhifəyü oxatan olsun. Yəni yalnız oxatanlar çıxarılıb və bu cədvəl əmələ gəlir. Oxudan çıxarılırsa, deməli bu çıxarılıb və və bu da çıxarılıb. Görə həqiqətən düz deyirmi? Deməli nə qalır yerdə? Mənsimov İ düzdür. Zəkiyev İ o düzdür. Məmmədov E nə düzdür. Aydınımı? Yəni burdan oxatan olanlar çıxarılanda növbəti cədvəl əmələ gəlir. Ən çox tələbələri bu çaşdırır bu suallar bu sualda. Hansı deyimsə. Bax bunlar fərqlidir fərqli işarəsi. Deyir ayya oktyobrdan fərqli olanlar. Oktyobrdan fərqli olanlar deyək ki, müəllim burada fərqlilər qalıb deyir də, məsəl üçün və ya noyobrdan deyək ki. Deyək müəllim noyobrdan fərqli olanlar də avqust, oktyabr, may. Yaxşı, əgər noyobrdan fərqli olanlar çıxarılsaydı. Büzdümü? Eee, baxaq. Avqust var, oktyabr var, may var. Mən dekabrni e, gəlməyib bura. Əgər noyabrdan fərqli olanlar çıxardılsa, deməli bu düzgün deyil. Yalnız noyabrdan fərqli olanlar olsaydı dekabr də burada olardı. O da noyabrdan fərqlidir. Aydındır? Yəni ona görə bu tipli, tipli suallarda diqqətli olun, cavab olur B variantı. Gəldik 38-ci suala. Bu tipli sual biraz asan görsənsə də, amma həqiqətən bu tipli suallarda düşür və tələbələr nə yazığı ki, bəzən bununla səfərlərin imtahanında həyecandan ki, Məllim, bəs ə, çox rahat sual idi. Çox kiçik bir şey səhv elədim. Bitlə baytın məsələn qarışdırdım. Deyir, aşağıdakıları artma ardıcıllığı ilə düzün. İndi e, baxaq. Məsələn, ən çox nə ilə çaşdırırlar? Götürüb yazırlar ki, 20 bit 2 baytdan balacadır. Deyirəm, niyə? Deyir məllim, bit hara, bayt hara? Özü 2 baytdır. Nə olsun bit hara, bayt hara? 2 bayt necə bitdir? 16 bit. Bu o da 20 bitdir. Gördünüz? Bit baytdan böyük oldu. Nos belə yazılıb. Sən bunu bitə çevirəndə gəlib ondan kiçik oldu. Aydındı mı? Yəni baxıram, ən kiçik burada təbii ki, nədir? 10 bitdir. Deyir aşağıdakıları artma ardıcıllıqla düzün. Deməli D-nə Y getdi. Birinci 10 bit olmalıdı. Əli -yəni yenə atmayaq. Ola bilər <laughs> nə səhv, yanlış bir şey ola bilər. D variantı getdi. 10 bit getdi. 10 bitdən yuxarı gəlir 2 bayt. Çünki 2 bayt 16 bitdir. Deməli 10 bit, sonra gəlir 2 bayt. Avtomatik gördünüz B ilə C də getdi. İndi e, qaldı cavab ya A ya da E. Sonra gəldi 20 bit, düzdür? Sonra gəlir 1030 bayt, sonra yazıb 1, e, 1 kilobayt. İndi baxaq. 1 kilobayt neçə baytdır? 1024 bayt. A, bizə qıraqda nə qalıb? 1030 bayt. Gördünüz? Götürüb yazıb ən böyük 1 kilobaytdır, 1024 bayt. Amma 1030 bayt 1 kilobaytdan daha böyükdür. Gördünüz? Heç 1030 Burda olmalı deyil, ən başda olmalı idi. Yəni 1 kilobayt 1030 baytdan daha kiçikdir. Gördünüz bu da səhvdir. Yəni cavab olur E variant. Cavabların hamısı səhvdir. Bu çox kiçik bir şey idi. Tələbələr gəlir bura qədər 1030-u görür, hə, tez şaqqalır ki, onsa bayt bit e, kilobaytdan kiçikdir. Nə olsun kilobaytdan kiçikdir. Amma bunun məsəl üçün belə deyə bilərəm. E, 2 metr daha 2 kilometr 300 metrdən kiçikdir. Nə olsun kilometr metrdən böyükdür. Amma 3000 metr 3 kilometr edir. Amma 2 kilometr elə 2 kilometrdir, yəni. Metr kilometrdən böyük kimi olur burada. Aydındı mı? Yəni siz ölçü vahidinə görə yox, qarşısındakı rəqəmə görə təyin etməlisiniz. Cavab oldu E variantı bütün cavablar yanlışıdır. Aydındır? Bax belə şeylərdə diqqətli olaq. 39-cu suala baxaq. Mətnə əmələ gələn qırmızı və yaşıl dalğalı xətlərin mənası nədir? Bu proqramına aiddir. Word proqramında demişdik ki, qırmızı dalğalı xətt orfoqrafik, yaşıl dalğalı xətt qrammatikii bildirir. Bunu necə yadda saxlayın? Yadda saxlayın, q-la q, q olmur. Yəni qırmızı ilə qrammatik olmur. Qırmızısı ilə orfoqrafik, yaşıl ilə qrammatik. Bu tipli çox mənasız amma <laughs> qısa yol kimi yadda saxlaya bilərsiniz. Qırmızı orfoqrafik, yaşıl qrammatik. Gəlin 40-cı suala. Slaytların nömrələnməsi üçün hansı əmirdən istifadə olunur? PowerPoint proqramına aiddir. PowerPoint açaq. Burada Home, Insert və burada Slide Number. Insert Slide Number aləti vasitəsilə biz nə edirik? Slaytları nömrələyə bilərik. Bundan çıxaq. Olur Home. Üzr istəyirəm, Insert daha doğrusu. Insert, Text, Slide Number. Cavab olur D variantı. Insert tabında Gəlin 41-ci suala. Verilənlər bazasına sorğunun inkarı hansıdır? Deməli yazılıb ki, verilənlər bazasına olan marka fərqlidir Audi və ya qiyməti 19000-dən böyük və rəngi qara sorğusunun inkarı hansıdır? Yəni bu sorğunun inkarını tapmalıyıq biz. Bizə yazılıb ki, markası Audi-dən fərqli və ya qiyməti 19000-dən böyük İndi markası Audi-dən fərqli deyiləndə deməkdir. Yəni Audi olmasın. Bunun inkarı nədir? Audi olsun. O uşaqlar olur, belə inatçı keçir. Deyirsən eləmə, eləmə, gedir eləyir. Deyirsən ki, məsəl üçün sənin markan Audi olma, Audi olmasın. Gedir, indi Audi-n götürür. Demə bu inkarıdır, əksini eləyir. Deməli markası Audi-dən fərqli deyirsə, Audi olmalıdır. Deməli cavab baxın arayətlərdə, hamsa Audiyə bərabərdir. <coughs> i̇ndi. Dər və ya və ya deyirsə Bunun inkarı nədir? Deməyəcəyik. Çünki bunlar olduğu kimi qalır. Bizdən yalnız bu, e, belə deyək, böyük, kiçikdir. Nəticəni true və ya false ilə yeniləyənləri inkar edirik. True və ya false, aydındıma? Və ya qalır bizdə, markası Audi və ya qalır. Deməli burada A-n A gedir. Çünki burada və yaz. İndi qalır C, D, E. D yer qiyməti 19000-dən böyük. 19000-dən böyük nə deməkdir? Yəni 19000-dən böyük rəqəmlər. İnkarı nə olacaq? 19000-dən kiçik və ya 19000-ə bərabər. Deyəsən müəllim, niyə tək 19000-dən kiçik götürmürük? Bir ədəd bir ədəddən böyük deyilsə, deməli ya bundan kiçikdir ya da bərabərdir, düzdürmü? Ona görə E variantı da gedir. Burda zətn yazım 19000-dən böyük. Cavab qaldı C və ya D. Markası Audi və ya qiyməti 19000-dən kiçik, bərabər. İndi və D rəngi qara olsun. Am biz dedik ki, rəngi qara, inkarı nə olacaq? İnaçı keçə olur, tərsin götürür. Olur rəngi qaradan fərqli. Burda mə yazıb qarıya bərabər. D variantı getdi, cavab olur C variantı. Markası Audiya bərabər, qiyməti 19000-dən kiçik və ya bərab kiçik bərabər və rəngi qaradan fərqli olsun. Cavab olur C variantı. Baxırıq 42-ci suala. Elektron cədvəl fraqmenti verilmişdir. D1 oyuğuna bu formul daxil edilmiş və sonra D2 oyuğuna köçürülmüşdür. Nəticədə D2 hüceyrəyə hansı qiymət alınar? Gəlin baxaq. Mənim də D1 hüceyrəsində belə bir düstur var. Yazıram D1 = dollar A dollar 1 vurulsun B1 + C2. Bunu dəyər D2 hüceyrəyə köçürdüm D2-yə. Dollara dollar 1 oldu, kim qalır? Çünki hər ikisi mütləq ünvandır. Nəyin qalanı dollar var, isə dəyişmir. Vurulsun İndi D-dən D-yə nə sə dəyişibmi? Heçnə. Deməli B olduğu kimi qalacaq. Sütun olduğu kimi qalır. 1 + nə olub? 2. Deməli burada da sətir 1 vahid qabağa gəb olacaq 2. Üstə gəl. D-dən D-yə nə sə dəyişibmi? Xeyr. C olduğu kimi qalır. 1 1 vahid artıb nə olub? 2. İndi burdakı C2-dəki 2 də 1 vahid artıb olacaq 3. Bizə deyir nəticədə D2 oyuğuna hansı Qiymət alınar. Demə, hansı düstur alınar? Gəlib düstur götürəsiz. Deyir qiymət. Va çox tələbə tez qaçırdı, cavabı d götürür. Olmaz. Diqqət oxumalısınız. Deyir hansı qiymət alınır? Demə, qiyməti hesablamalıyıq. Dollara, dollar 1 A1 xanasıdır. Yəni 1 vurulsun. B2 neçədir? 5. Üstə gəl C3 9. 1i 5ə vurub üstünə 9 yəndə eləyir 14. Cavab olur C. Baxırıq 40-cı suala. Mən baxıram ki, dərsi izləyənlər çoxdur ancaq bəyənən, paylaşanlar azdır. Zəhmət olmasa bəyin ki, daha çox insan qarşısına çıxsın bu dərslər və daha çox insanlar bu dərslərdən yararlansınlar. Deməli 43-cü suala baxırıq. 43-cü sualda yazılıb ki, vektor təsvirlərinin yaradılması və emalının proqram vasitələri hansılardır? Biz demişik ki, hansı proqramın qarşısında foto varsa, bu Photoshop, yəni məsələn PhotoPaint bunlar rasterə aiddir. Biz ancaq vektor istəyirik. Məsələn burada foto var. Deməli A variantı getdi. Sonra baxaq, foto varmı? Məsələn B-də baxıram ki, foto yoxdur. Bəs başqa hansı söz ola bilər? Foto və ya Paint. Baxıram B variantında da Painter var. Bu da rastırdır. C variantında foto var, Photoshop, rastırdır. D variantında Adobe Illustrator, Macromedia Freehand və CorelDraw. Bunlar hamısı vektor təsvirlərə aiddir. Y-də 3D, 3D bunlar 3 ölçülü proqramlara aiddir. Bizdən də yalnız vektor istir deyə cavab olurdu. Hər də foto ilə paint, picture sözü gördünsə bunlar nəyə aiddir? Raster təsviri proqramlarına aiddir. Keçək 44-cü suala. Faylın adını düzgün yazılışında biz demişdik ki, qaran olmuş simvollar var ki, biz onlardan istifadə edə bilmirik. Məsəl üçün A variantına baxıram, sual çarxı var. Bayaq e, az öncə yuxarıdakı sualı biz demişdik. Sual sual işarəsindən Fayl adına istifadə etmək olmaz. Doqquz dənə qadağan olmuş simvol olan biridir. B variantında ulduzlan tırnaq var. Ulduzlan tırnağın heç birini istifadə etmək olmaz. C variantında baxıram ki, kvadrat mötərizələrdir. Bizim dediyimiz o qadağan olmuş simvolların heç birinə aid deyil. Deməli cavab olur C variantı. D variantında ulduz işarəsinə istifadə etmək olmaz. Qadağan olmuş simvoldur deyə. E variantında böyükdən kiçikdən istifadə etmək olmaz. Bu da çünki qadağan olmuş simvoldur. Cavab olur C. Gəli 45-ci suala. Şəkildəki qrup hansı tab vərəqd yerləşir? PowerPoint-dədir. Gəlin baxaq. Fikir verin. Burada Home tabında Slide Sevr qrup var ki, buradan New Slide aləti ilə biz slayd əlavə edə bilirik. Deməli, ə, cavab olur nə? Bizim Home tabı. Slides qrupu Home tabı. Gedirik 46-cı suala. Açıq tipli sualdır. 46-cı tipli sual. Yazıb monitoru 512x256 ölçülü oblastını yadda saxlamaq üçün 64 kilobayt əməliyyat yaddaş ayrılmışdır. Hər bir nöqtəyə rəngləmək üçün müxtəlif rənglərin maksimal sayını tapın. İndi fikir versək, bizim e, komputer qrafikasına aid olan sualdır. Yazıb ki, 64 kilobayt əməliyyat yaddaş ayrılmışdır. Bu biraz sərbələr çaşdırır deyir. Ay Allah, bu nədir? Bu elə faylın yaddaşa tutduğu yerdir. Mən yani budur. Eyni düsturd. Şaquli vursun ifi vursun n bərabərdir həcm həcmi də tapırdıq nə ilə bitlə düzdürmü şaquli vur ifi vur n burada ünün ilanı yazaq bərabərdir həcm həcmini də bitlə tapırdıq indi neçilə nöqtəmiz var 512x256 yazıram 512 2 üstü 9 vursun 256 2 üstü 8 indi n-i hardan tapacağıq biz nimiz yoxdur Zaten bizə deyir ki, hər bir nöqtəni nöqtələrə rəngləmək üçün müxtəlif rənglərə maksimal sayı tapın. Yazıram vurulsun n. Həcmi nə qədə verir? 64 kilobayt. Am biz seçimləyinə tapırıq bitlə. Deməli burada kilobaytı bir də çevirməliyik. 64 kilobaytı bitə çevirəndə kilobaytı bitə vuruq 2^13-ə. İndi n bərabərdir 64 vur 2^13, yəni 2^6 vur 2^9, bu da deyir 2^19. 64 yazdım 2 üstü 9, 200 üstünə 2 üstü 6. 2 üstü 6-nə vurdum 2 üstü 13 elədi 2 üstü 9. Bölünsün 2 üstü 9 var 2 üstü 8-ə, yəni 2 üstü 17-yə. Bərabər. 2 üstü 9, 19-u da 2 üstü 17-yə böləndə qalır 2 üstü 2, yəni 4. Deməli biz tapdıq ki, bu hansı maksimal simvollu e, rənglər imişsə, burada 1 piksel yaddaşda 4 bit yer tutur. Mən burada eni tapdım əmrə bir pikselin yaddaşa tutduğu yer. Mənə deyir maksimal rənglərin sayını tap. Maksimal rəng sayı düsturumuz 2^n-dir. İndi mən n-i tapmışam 4. 2^n eləyəcək 2^4 bu deyir 16. Deməli, bir dəm düzəldək. Ha. Hə. Deməli burada nə qədər olur? 16 dənə maksimal simvol olur. Cavab olur nə? 16. Nə etdim? n-i yazdım. Ra. Bütün məlumatları yazdım. n-i tapdım 4. Rənglə maksimum sayı düzdür 2 üstü n-dir. n-ə yerə 4 qoydum, elə də 16. Keçir növbəti sualımıza. Say sisteminin əsasını tapın. Gəlin baxaq. Biz demişdik, hər də x görsə mütləq şəkildə onluq sayı sistemə çevirib x-i tapırıq. Yazırıq 01 01. 7 vur x üstü 1 eləyir 7x üstəgəl 3 vur x üstü 0 eləyir 3 üstəgəl. Çünki x üstü 0 1-dir. 2 birə varanda eləyirik. 5 vur x üstü 1 eləyir 5x üstə gəl. 1 vur x üstü 0 eləyir 1. Bunda, Bunu da bu elə onluqdadır. Bunun elə də məhdət yoxdur. Eləyir 100. 7x ilə 5x neçə eləyir? 2x. Ey üzr istəyirəm. 13 e, 12x. 7 ilə 5i topluyuruq. Eləyir 12x. 3 ilə 1-in cəmi nəçədir? 4. Üstə gəl 4 bərabərdir 100. 12x bərabərdir 4 bura keçir olur -100-dən 4 çıxıram, gedir 96. X də bərabərdir 96 böl 12. Bu deyilir 8. 8 * 12 vuran deyilir 96. Əsasən tapdıq 8-lik sayı sistemində imiş. Qalxırıq 48-ci suala. Aşağıdakı alqoritm fraqmenti verilmişdir. Bu fraqmentə əsasən C şey dəyişəninin qiyməti hansı qiymətə çata biləcək? Bunu soruşur bizdən. A 12 B 21 C 10. A-nın yerinə 12 yazıram. B-nin yerinə 21. 12 21-dən böyütdürmü? Xeyr, düşürəm A-ya. A, A bərabər A-nın qiyməti 12 / 3 eləyir 15. C bərabər C + A. C-nin qiyməti 10-dur. Üstən yararım A-nın artıq son qiymətini, yararım 15 qiymətini. 10 + 15 gəlir 25. C oldu 25 qahram yuxarı b-nin qiyməti dəyişməyib təbiəti ki b-nin 21-dir a-nın qiymət dəyişib olub 15 15 21-dən böyükdürmək xeyr sadə dövr eləyəcək bu formada düşür aşağı yoxlan a bərabər a-nın son qiyməti 15 üstə 3 eləyir 18 düşürəm təzədən c bərabər c-nin son qiyməti 25 + 18 bu tələyir 43 c oldu 43 düzdümə Qalxıram yuxarı a aldı 18. A-nın yeni qiymətini qoyuram. 18 21-dən böyükdürmü? Yox, düşürəm aşağı. a = a-nın son qiyməti 18 + 3. Elir 21. c = C-nin son qiyməti 43 üstə gəl 21. Elir 64. Qalxıram yuxarı a-nın qiyməti dəyişir oldu 21. 21, 21-dən böyükdürmü? Xeyr. 21, 21-dən böyük deyil. Yenə düşürəm aşağı. A bərabər. A-nın son qiyməti 20^3 eləyir 24. C bərabər. C-nin son qiyməti nə idi? 64. 64 / A-nın qiyməti 24, buda eləyir 88. A oldu 24. Gətir burda yanının yerinə 24 yazıram. 24, 21-dən böyükdürmü? Bəli. C-nin son qiyməti çap olur 88. Açıq sual idi cavab olur 88. Keçirik növbəti suala. 49-cu sual printer məsələsinə aiddir. Aşağıdakı qaydada printer çapı hazır vəziyyətə gətirlərsə, çapdan 17-ci çıxan hansı səhifə olar? Yəni ən maraqlı suallardan biridir. Biz də 17-ci səhifəni soruşur. Buraya da 17-ci səhifə. Gəlin də baxaq. Neçə kopyamız var? 3 dənə. Hansı səhifələr çap olur? 2-dən 5-ə qədər. 2, 3, 4, 5. 8-dən 11-ə qədər. Sə e, ortada düzə çıxıram. Bir dən 7 var ortada. Fikirləyim, bir dən 7 var. 7. 8-dən 11-ə qədər. 8, 9, 10, 11. Düzdürmü? One side, yəni bir vərəqin bir üstünə çap olacaq. Bir üstə bir dənə. İndi burada kombinatorika nöqtələrini həll eləyir Uncollated. Mənim test e, Qızıl qaydalar videomda harda bir 10-15 dəqiqə sərf edib bu ancolatedi izah etmişəm. Kanalın videolar bölməsindən həmin onu tapa bilərsiniz. Hətta videonun adının adı yazılıb ki, Ancolated printer məsasının izahı. Colated olanda adi qayda ilə, dedababa qaydasını edirik. Ancolated olanda amma işlər biraz dəyişir. Burada çünki vərəqlər tək-tək, səhifələr tək-tək çap olur. İndi neçədən kopyadır? 3 kopya. Bax 2B-nin 111, 222, 333. İndi bizə 3 kopyatsa, ikinci səhifədən üç də nə çap olur? 1 2 3 Sonra 3-cü səhifədən 3-dən çap olur. 1 2 3 Sonra 4-cü səhifədən 3-dən çap olur. 1 2 3 Sonra 5-ci səhifədən 1 2 3 Sonra 7-ci səhifədən 1 2 3 Sonra 8-ci səhifədən 1 2 3. Hələlik bura qədər kifayətdir. Normalda pisdə desəydi ki, 3 kopyadır və burada coletdə 3 dəfə, 3 dəfə 2-dən 11-ə qədər bu artıcılıqla çap olacaq idi. 2-dən 11-ə, 2-dən 11-ə, 2-dən 11-ə. Am burda ankolitdir deyə səhifələr bir dənə, bir dənə 3 kopiya çap olur. 2-dən 3 dənə, 3-dən 3 dənə. Sonra oturub biz onları əllə yığmalıyıq. Hərəsindən bir dənə götürüb bir kopiya halına gətirəcək. İndi bizə 17-ci çıxan səhifəni soruşur. Görək 17-ci çıxan səhifə hansıdır? 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17. 17-ci çıxan səhifə 8 imiş. Yox, bizə desək 27-ci səhifə mən yazmağa davam eləyəcəydim. 9-dan 10-a, ondan 10 üzr 10 istəyirəm. 9-dan 3 dənə, ondan 3 dənə, 11-dən 3 dənə. Amı biz 17-ciyi soruşduya 17-ci səhifədə 8-ci səhifəmiş. Cavab olur 8. Yenidirəm, bunu mən bir az sürətli izah etdim, çünki mən düşünürəm ki, artıq bunun dərsinə baxmısınız. Baxmamısınızsa, kanalımın videolar bölməsindən zəhmət olmasa keçid eləyin, o videonu tapın. Elə sonuncu paylaşılmış videolardan. Videonun adında uncollected printer uncollected testlər izah yazılıb. 50-ci səhifəyə gəlirik. Üzr istəmirəm, 50-nsiz e, sualla səhifənətd. Yenidirəm. E, bizim artıq son e, fevral ayı üçün miq qrupumuza qeydiyyat e, bitir. Bu gün və ya sabah artıq qeydət bitəcək, çünki qrup artıq dərsə başlayır. Qoşulmaq istəyənlər ekranı qeyd etdim nömrəyə əlaqə saxlasınlar. 050 766 20 00 Buna məni artıq saxlaya bilərsiniz WhatsApp üzərindən və videonun açıqan bölməsindən bizim e, ödənişsiz Telegram və WhatsApp qruplarımıza keçid eləyə bilərsiniz. Eləcə də bizim Instagram səhifəmiz var. Instagram səhifəmizin adı proqramçı oldur. Çox maraqlı dərslər paylaşılır. Burdan da tanış ola bilərsiniz dərslərimizə qədə. Eləcə də, proqramlaşdırma dərslərimizə, ofis proqramlar dərslərimizə başlayır. Onlar qeydiyyatdan keçə bilərsiniz. Ənənə formada kursumuzda dərslər tədris olunur. Kursumuzda 28 may metro yaxınlığı Av Business House-dadır. Instagram səhifəmiz proqramçı ol. Eləcə YouTube kanalımıza dərsləri bəyənirsənsə abunə olub videoları bəyənə bilərsiniz. Deməli, uyğunluğu müəyyənin, reklamlar bitdi, <laughs> seyirə davam. Deməli, birinci page setup, ikinci page background, üçüncü arrange. Bu Word dərsinə aiddir. Onun üçün mən nə edəcəm? Word açacam. Təbii ki. Baxırıq. Burada görürük ki bizə nə istəyir. Page background, page setup, arrange. Bunlar ə, bu yenə deyirəm Word yüksək versiyasıdır, sonuncu 2020 il versiyasıdır. Bax burada ə, fikir verənin yazıb ki Page setup, page background, arrange. Page setup, page background, arrange, ə, arrange qrupu budur. İndi burada page background bizdə layout-da deyil, əslində page layout-da idi. Sadəcə bu yeni versiyada yerəri dəyişib. Bahadır digə bura. Page tab e, yazıb səhfin arxa fonda solo mətn və ya şəkil yerləşdirir. Bu harda idi bizdə? 2010 il versiyada. Page background-dadır. Page background sənədin arxa fonu deməkdir ingiliscəninə e, background. Səhifənin arxa fonu. Elə burdan da görə bilərik. Yəni 2 olur A. Deyir sənədin təkvici səhifələrinin fərqli kontentlər yerləşdirilməsi. O bax burdadır. Line numbers Page layout tabı, page setup qrupu layihənmiz aləti. Bax buradan. Page setup. Olur deməli 2B. Sənədə yerləşdirmiş obyektlər ilə işləmək üçün əmrləri saxlayır. Bu hansıdır? Bax budur. Arrange. Arrange qrupu. Deməli 3 də olur C. 1B, 2A, 3C. Belə, bu da oldu bizim qızıl qaydalarımızın izahı. İnşallah Kəriməsin xeyrinizə dəymiş olar. İstər müəllimlərin şey qəbulu İstər dövlət qulluğu, istərdə magistratura. Hər biriniz də bu suallar qarşınsa çıxa bilər. Videonu bəyənin, paylaşmağı unutmayın. Bu dərsliyimiz. Bu, də, bu bu dərsdə bu qədər gəlin dərslərsə görüşəndə